Gözünüz aydın olsun, mayın birinden quru sərhədlər açılır. Bu barədə millət vəkili məlumat verib və ümumiyyətlə karantin rejiminin mayın birinə dək uzadılmasını yəqin ki bilirsiniz. Və bu artıq, necə deyərlər, koronavirusla bağlı son karantin müddəti olacaq ki, mayın biri də, mayın biri səhər saat 6-da artıq bu rejim sona çatır. Və bununla da çox böyük, çox böyük, çox güman ki, harcısa %90-95% artıq quru sənədlər açılmış olacaq. Hər halda belə deyirlər.